İzleyicilerimiz çok yaxşı qiymete 2 otaqlı həyət evi satılır. Xırdalan şəhərinin giriş hissələrində yola yaxın. Cəmi 36 min manata satılır bu evimiz. Bura evimizin qonaq otağıdır. Burada yerləşir yataq otağı. Bütün kanallar daimidir. Burada samuzel yerləşir. Samuzel aksesuarları quraşdırılacaq. Burada yerləşir mətbəx. Qiymət cəmi 36 min manatdır. Belə bir həyəti də var, kiçik də olsa. Yəni küçəyə, yəni küçəsi də genişdir. Sadəcə, yəni bu iki evə aiddir. Rahat şəkildə maşınınızı saxlaya bilərsiniz. Əlaqə saxlayın, gəlin baxın. Sağ olun.